Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Rus koşunları Bakhmut ve Avdivka yaxınlıqdakı hücumlara dəstək olarak daha bir istiqamətdə hücuma hazırlaşır. Söhbət Limanski istiqamətindən gedir. Oxu24.com xəbər verir ki, bunu Ukrayna Silahlı Qüvvələrinin Şərq qrupunun spikeri Sergey Çerevati deyib. Rusiya işğalçıları 3 əsas istiqamətdə irəliləməyə çalışırlar. Bakhmut, Avdiyevski, indi də Limanski üzərində əks hücum əməliyyatları keçirməyə çalışacaqlar. Ukrayna mətbuatı qeyd edir ki, Ruslar hələlik oktyabrın əvvəlində şəhəri tərk etdikdən sonra liman istiqamətində irəliləməyə cəhd etməyiblər.